Moskvada bugün səhərdən etibarən internetin, mobil rabitənin, SMS xidmətlərinin fəaliyyətində ciddi məhdudiyyətlər yaranıbdır və buna səbəb 9 may Qələbə günü paradına hazırlıq göstərilir. Məhdudiyyətlər o qədər geniş miqyaslıdır ki, hətta Rusiyanın Rəqəmsal İnkişaf Nazirliyinin ağ siyasına daxil olan bəzi sayt və xidmətlərə də girişdə problemlər yaranıb. Məsələ ilə bağlı Rusiyanın iri bankları belə öz müştərilərinə xəbərdarlıq edib ki, istifadəçilər platformalara daxil olarkən çətinliklərlə üzləşə bilərlər. Bu səbəbdən müştərilərə alternativ giriş üsullarından, məsələn, əvvəlcədən qurulmuş PIN kod və ya dəfə üzərindən qoşulma imkanlarından istifadə etmək tövsiyə olunur. Və qeyd edim ki, məhdudiyyətlər təkcə Moskva ilə məhdudlaşmır, oxşar xəbərdarlıqlar Rusiyanın bütün mobil operatorları tərəfindən həm Moskva, həm də Sankt-Peterburq abonentlərinə göndərilibdir. Operatorların məlumatına görə 5-9 may tarixləri arasında mobil internet və SMS xidmətlərində fasilələr və ya məhdudiyyətlər yarana bilər. Bunun nəticəsində nağdsız ödənişlərdə, bankomatların işində və geolokasiya əsaslı xidmətlərdə problemlər müşahidə oluna bilər. Rəsmi açıqlamalara əsasən isə belə məhdudiyyətlər kütləvi tədbirlər zamanı, xüsusilə də böyük bayram günlərində mümkün təhlükənin, o cümlədən pilotsuz uçuş aparatları ilə bağlı risklərin qarşısını almaq üçün tətbiq olunur. Xatırladım ki, oxşar geniş miqyaslı internet məhdudiyyətləri elə ötən il Qələbənin 80 illik münasibəti ilə keçirilən tədbirlər zamanında müşahidə olunmuşdu və sonradan bu praktika digər regionlara da yayılmışdı.